müxalifətə lider olaraq görürsünüz? Xeyr. Qətiyyət, Qarabağ, Maqil, Əsbavit. Müxalifətin lideri mən olum, mənim kim olum olmaz. Onlar öz işlərini gördülər və başımıza nə oynaşdılar, yaxşıdır. Həmən YAP partiyası onları yaratmamışdır, bəgə? Başqa sualı keç. Elə bir siz, buyurun. Bəs ki, belə deyək də, o partiya yaratsa, ona üzv olarsınız mı? Qətiyyən yox. O axsaqqal kimi yalnız məsləhət verirdim. Bunlara? Yaxşılır. Kim o, laf kim olur olsun. Yatıb içəridə, özləri də səhiyimizə pis olsan biri də odur. Yəni, mən demirəm, insan deyək də acıqdırıb qisas hissi ilə gəlir. Belə siyasət olmur, gəlim kiminəcə, qisas hissi aparım. Axsaqqalsan ölkəmizi qomusun pis kökə. Gəlin, oturun, nə eləmişsiniz cəhənnəm, bağışdan xalqımızsızlar. Amma bu şəkildə yox, gələcəyəm, partiya yaradacaq. Nə partiya, 73 yaşım var. Sən ya bir 10 dəyilə oturasan, təzədən başqa partiya yaradırsan. Qisas hissi ilə siyasətdə gəlmək olmaz. Biz hakimiyyəti sülh yoluna ötürmə variantını öyrənməliyik. Bu da bir çatımır. Bu ölkə bizimdir də, kimindir? Nə müxalifət? Hamı bir-birini tanıyır. Qohum əqrəb adamı. Dediyim kimi keçmişdə hamısı qudu olub, bir qız verir, bir qız alır. Olmaz. Yəni siyasətdə mən öz fikrimi söylürəm. Əlbəttə ki, o gələcək öz tərəfdarları az deyil. Yerribazın yekəsi odur. Traktorisi nazirliyin odur. Cəmaat bilindi ki, başqa cəmaat deyil. Yeni nəsil yetişsin kimi gənclər yetişib. Görürük də nə qədər olar bir qrup quldur, hamısını çaftalayırsın. Hansı nazir gəlir altından milyardə keç. Ortada nədir? Kimi tutmuşsun? Eldar Mahmudovu tutmuşsan. Onun üzərinə 20 dənə general gəlir, düzdür? Və yaxud da digər məsələlər. Yəni, cəmaatımız kifayət qədər siyasi ağırlıdır. Özə biz gözəl millətik. Sadəcə istəmirəm mən, əli insan o kimi insanlar bizim lider olsun. Bəsdir. Eşək batır bir yerə, ikinci dəfə getmir ora. Əlini gördük də. İndi nə edəcək?